Salam dostlar, kanalımıza abunə olun və videonu bəyənin ki, xəbər daha çox yayılsın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Ukrayna ordusu bütün Ukrayna və Rusiyanı birləşdirən dəmir yollarını partladıb. Bunu eləməklərinə səbəb Rus ordusu dəmir yollarını istifadə edərək Ukrayna ərazisinə texnika və əsker göndərməsidir. Artıq işğalçılar mülki vətəndaşlara da yazığı gəlmir. Avtobuslar, təcili yardım, məktəblər, uşaq bağçaları atəş güllə baran altına alınır və daha çox vəhşilikləri görürük teröristler tərəfindən. Ukraynaya yardımlar davam edir. Azərbaycan 5 milyon avro dəyərində humanitar və tibbi yardım göstərib. Və bu yardımı Ukrayna prezidenti Twitter'da paylaşıb və təşəkkür edib. Polşa 29 min, Moldova isə 25 min qaçqın qəbul ediblər. Ukraynadan ümumi olaraq 100 mindən artıq insan qaçıb. Artıq Rusiyada internet ümumi olaraq zəifləyib, Twitter'da ruslar artıq yeni hesab aça bilmirlər. Dell kompüter şirkəti Rusiya və Ukraynaya satışı tam olaraq dayandırıb. Vodafone, Kyivstar, Livecell mobil operatorları Rusiya və Belarus abunəçilərini blokluyub. Müharibə artıq hər iki dövləti məhv edir. İqtisadiyyat çökür, infrastruktur dağılır, əsasən uşaqlar, qocalar, insanlar əziyyət çəkir. Müharibəyə son